Bakıda Heydər Əliyev 100, Bir Millət, İki Dövlətin İş Dünyası adlı konferans keçirilib. Azərbaycan-Türkiyə İş Adamları Birliyinin Heydər Əliyev ili çərçivəsində təşkil etdiyi tədbirdə bu sahədə birgə uğurla əməkdaşlıq müzakirə olunub. Tədbirin ikinci hissəsində ATİB-in yeni sədri və katiblərinin seçilməsi ilə bağlı müzakirələr aparılıb. Birliyin idarə heyəti sədrinin, idarə heyəti üzvlərinin və ehtiyat üzvlərinin növbəti 3 il ərzində seçilməsi, ehtiyat üzv tərkibinin yenidən seçilməsi ilə bağlı müzakirələr aparılıb. Mürsəl Rüstəmov ATİB-in yeni sədri seçilib. İclas Türkiyənin ölkəmizdəki səfiri Cahid Bağçının himayəçiliyi ilə keçirilib. Bu konferansda özəlliklə və anlatmaya çalışdığımız bütün məsələ bu millilərimizin iqtisadi anlamda, ekonomik anlamda dünyaya baxışıydı. Dünyanın ən böyük ekonomilərini yönətən və marksist bir ekonomidən çıxıb dünyaya azad bir bazar ekonomisi halinə gətirən bu millilərimizə Allah qanı qanı rahmet eylesin. Ölkənin toprakları işgal altında ola ola ekonomik bir büyüme sağlardı bu ülke. İşte bu iqtisadiyatının qurucusu, bu iqtisadiyatının tövbe vericisi ve xeyir duasını veren insan ümumillilerimizdi.